Nəşriyyatı, 3-cü sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 81, sual 10. Bu sualımız qruplaşdırma bölməsinə aiddir. Bizə 4 əməl təqdim olunmuşdur. 1, 2, 3 və 4. Lakin bu misallarımızda əməllər verilməmiş şəkillərlə ifadə olunmuşdur. Biz şəkillərin yerinə hansı əməllərin yazılmalı olduğunu özümüz müəyyən etməliyik. Əgər biz mötərizənin içərisindəki şəklə vurma əməli kimi bütün sətirlərdə baxsaq, yəni tapdığımız bir qaydanı bütün sətirlərə tətbiq etməliyik. Daha sonra mötərizənin xaricində olan şəklə çıxma əməli kimi baxsaq, bir sıra əməllər meydana çıxacaq ki, bunları yerinə yetirməyə başlayaq. 8 vur 4 çıx 5 bərabərdir. Əvvəlcə mötərizənin içini həll edirik. 8 vur 4 32 çıx 5 bərabərdir 27-yə. Bərabərliyimiz doğrudur. Davam edək. 5 vur 6 çıx 8 bərabərdir. 5 vur 6 30 çıx 8 bərabərdir 22-yə. Bu da doğrudur. Davam edək. 9 vur 3 çıx 7 bərabərdir. 9 vur 3 27 çıx 7 bərabərdir 20. Bu da doğrudur. Və nəhayət bu qaydanı 4-cü sətrimizə tətbiq edərək sualımızın nəyə bərabər olduğunu tapaq. 6 vur 7 çıx 6 bərabərdir. 42 çıx 6 bərabərdir 36-ya. Sual bərabərdir 36-ya. Gördüyümüz kimi, biz şəkillərin yerinə müəyyən əməlləri yazaraq sualımızın nəyə bərabər olduğunu tapdıq. Doğru cavab C bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.